Kanalımıza müraciət edən Nəzakət Məhərəmova bildirir ki, onun BBC qızının rəfiqəsi Xalidə Hacıyeva adlı şəxs Tac adlı boya sexi açmaq istədiyini bildirərək onlardan borç pul alıb. Lakin aldığı məbləği bir il keçməsinə baxmayaraq geri ödəməyib. Vətəndaşın sözlərinə görə qarşılaşdığı dələduzluqla bağlı şikayətlərinə baxılmır. O bildirir ki, bununla bağlı qəbula getdiyi Abşeron rayon baş polis idarəsi və baş prokurorluq pandemiyanı əsas gətirərək onu qəbul etmir. Təfərrüatlar video reportajda. Şikayətim dələduzluqdan və dələduzların arxasında duran polis işçilərindən də Abşeron rayon baş polis idarəsinin işçiləri. Dələduzluq eləyən şəxslər Qəbələ rayon Tikanlı kənd sakinləri Hacıyev İlqar Çingizoğlu, onun xanımı Hacıyeva Xalidə Üzeyir qızı, onun oğlu Hacıyev Vüsal İlqar oğlu. Bu şəxslər, bu Hacıyeva Xalidə əsas burada mənə dəyən ziyanı vuran Hacıyeva Xalidə Üzeyir qızı. Həmən qadın, mən bibim qızı, Xəlilova Vəfa Fazil qızı ilə ailəvi dost olmuşlar. Çox uzun müddət çörək gəzmişdilər. Bu, bizə Vəfaya təklif elədi ki, tac boya sexi açmaq istəyirik Novxanıda. Sarayda mı, Novxanıda mı, bilmirəm. Hal-hazırda da o sex işləyir, eşitdiyimə görə. Tac boya sexi açmaq istəyirik. Əlimizdə pul ehtiyacımız var. Mən himayəmdə xəstə evladım var, Şeşevski Turner. Əlimdə biraz qəpik quruş demişdilər Almaniyada o müalicəsini elə bir iynədir vurursan 3 il bədəni hüceyrəylə təmin edir. Həmin xəstəliyə görə pandemiya dövründə illərlə yığdığım pulu, keçən il pandemiya oldu, gedə bilmədim. O pulun bir qismini vəfa olub, mən olmuşam, bibim qızı Xəlilova, Vəfa Fazil qızı və mən Hacıyeva Xalidə Üzeyir qızına vəfan evində əlbəl keçən il 2020-ci il iyun ayın 10-unda təhvil verdik. Məqsəd o oldu ki, həmin sexdən pandemiya idi, iş yox idi. Ayda 200-300 mən balama bazarlıq bir də iynə dərman puluna köməklik. Yəni iş birliyi kimi bizdən o pulu alıb. İş qurmaq. Pulu verəndə şərt qoymuşdum. Sentyabrın gələn il 2020-ci il, 21-ci il sentyabrın axırına kimi o pulu mənə çatdır ki, üstünü düzəldə bilsəm, Almaniya, Türkiyə aparıb doza təyinatı verib Almaniyadan o iynəni gətizdirəcəm. Özünü iş adamı, biznesmen kimi hamıya, bütün Kristal Abşeronda hamıya biznesmen kimi tanıdım. Mən tanımamışam, bilməmişəm. Çörək kəsən bibim qızı olub, Xəlilova Vəfa. Sözüm onda yox. İş gəldi, pul sentyabr ayına bir ay qalmış avqust ayında. Bunlar Kristal Abşurundan. Yürək pələk 2 günün içində, heç 2 gün yox, bir gecənin içində Novxanıya qaçdılar. Getdim, tapdım, yalvardım, video çəkilişlər var, əlimdə sübutlar var. Bugünə qədər hələ iş dələduzluq maddəsi ilə açıldığı halda hələ iş prokurorluğa gedib çatmayıb. Bununla əlaqədar mənə ziyan vuran, zərər vermiş adamın evinə getdim. Oktyabrın bu ilin oktyabrın 12-si yox. Noyabrın 1-i. Çünki mən demişdim oktyabrın axırı verəcəm pulu. Noyabrın 1-i. Qarşı tərəf məni saray polislərinə məhəllədə sürüdü. Sud ekspertdən rəyim də var. Mən sizdən xahiş edirəm şəkillər də yayımlansın. Bu dələduzun arxasında Abşeron polisi durub. Xahiş edirəm, mən Abşeron prokurorluğuna yalvarıram, xahiş edirəm, bu dələduzun arxasında duranlar da cəzalandırsın, bu dələduzu da cəzalandırsın. Ayın birindən istintak gedir. Mən ayın 10-u, 11-i getdim, Məcid dedi ki, əlbəl, aparıb vermişəm prokurorluğa. Getdim, Məcid dedi ki, yox, deyil, buradadır iş, verməmişəm hələ. Gah dedi, arxivdədir. Sonra dedim, ver izahatları oxuyun. Mən öz izahatımı verir, qarşı tərəfin izahatımı vermir. Mən, hə, darıxma da, nə qədər darıxma da, nə qədər? Sənin burada maddi marağın yoxdursa, sən niyə sənət istintaqı, dələduzluq maddəsi açılıb, iş birliyi? Sən niyə prokurorluğa göndərmirsən? Bir il yarımdır. İndi mən bir söz deyim, qızım, getdim Respublika Baş Prokurorluğuna bu işlə əlaqədar, dedilər ki, pandemiyadır, Baş Prokurorluğun ümumiyyətcə qəbulu yoxdur. Gəlirsən bura, bu pandemiya qutardı da, məhkəmə ədli orqanları işləyir, pandemiya yoxdur. Xəstəxanalar işləyir, pandemiya yoxdur. Vitekdə cəmatın pulunu kəsirlər, pandemiya yoxdur. Hər yer, siz gedirsiniz, ay məmurlar, kef edirsiniz restoranlarda pandemiya yoxdur. Bu yazıq əzik millətə pandemiya var. Bunun hamısı bilsən, Nazirlər Kabineti qərarı vermir, düzgün vermir. Prokurorluqda pandemiya var.
Məhkəmədə niyə bir zala məhkəmə zalına 20 nəfər birdən soxursunuz? 3 dənə məhkəmə işini birdən aparırsınız. Onda pandemiya olmur. İndi pandemiya olur prokurorluqda, polisdə. Qəbul eləmirlər. Getmişəm o günlərim Şəhriyar müəllim, Abşeron rayon baş polis idarəsinin rəisi. Otağa buraxmır o qapıda orada otaqda oturan. Belə eləyir, burada nəyə çıxırsan? Hana növbətçi apar nə bulatılır hə çölə? Belə şey olur. Hara baxır bu vilayət Eyvazov? Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.